Binəqədi polisi avtomobillərdən oğurluq edən daha bir şəxsin cinayətinə son qoyub. Bir neçə aydır ki, rayon ərazisində maşınlardan oğurluq olması barədə rayon polis idarəsinə şikayət ərizələri daxil olub. Binəqədi rayon polis idarəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində oğurluqda şübhəli bilinən 16 yaşlı Şamaxı sakini Kənan Əhmədov saxlandı. Saxlanılan Kənan Əhmədov deməli avtomobillərin arxa yan şüşəsini daşla sındırmaq yolu ilə içəriyə daxil olmuş. Oradan pul, mobil telefonlar, geyim paltarları və digər əşyalar oğurlamışdır. İstintaq zamanı məlum olub ki, 9-cu sinif şagirdi olan Kənan Əhmədov indiyə qədər rayon ərazisində 15-dən çox avtomobildən oğurluq edib. 620 manat bizim marketin qabağından aparmışam, 200 manat bir yerdən aparmışam, 200 dollar, 50 manat, 11 dollar, 1000 manat bir aparmışam, 5 manat bir aparmışam. Kənan Əhmədov uzun müddət polisdən gizlənə bilməsinin yollarını da açıqlayıb. Baxırdım telefonlara, satmırdım, qorxurdum ki, tutularam. Bilirdim ki, izləyib, axtarıb, pin kodla tapacaqlar məni. Faktla bağlı Binəqədi rayon polis idarəsində cinayət işi açılıb, Kənan Əhmədovun oğurluq etdiyi avtomobillərinin sayının artması istisna edilmir. Araşdırmalar davam edir.